Allah Osmanov Mehmet müəllimi rəhmət eləsin. Arxının gözəl ziyalısı. Qoy ruhu şad olsun. Arxılı eli haqqında gözəl bir şiir yazıb. El köçüb yurt qalardı. Ərənlər alçalardı, borçalı boşalardı, arxılı olmasaydı. Bunu bilirdi ellər. Başa gələr dinələr, siz də gedərdiniz hədər arxılı olmasaydı. Dörd nəfər şəhidi, adı dillərə bəlli. Kim tapardı təsəlli arxılı olmasaydı? Çolayırdı sağ əli. İgitləri hünərli kim durardı irəli arxılı olmasaydı? Borçalının özəyi, gül çiçəyi, bəzəyi, solardı hər çiçəyi arxılı olmasaydı. Eşq olsun arxılı elimizə, obamıza, gözəl yurdumuz, gözəl yuvamız, xram çayımız, arxılımız. Var olsun bütün arxılının el oğulları, analar, bacılar. Allah hər birimizə həmişə gözəl günlər qismət eləsin inşallah. Zəlimxan Yaquba Allah rəhmət eləsin. Borçalı haqqında gözəl bir şeir deyil. Yağlı loxma sanmasın heç kəs məni dünyada, nə qurda yem olası, nə quşa qalasıyam. Doğulduğum bu torpaq gözlərimin nurudur, nur məndə qalası, mən nurda qalasıyam. Ey atamın baş daşı, ey anamın göz yaşı, amənim dağlarımın qəmdən çatılan daşı. Onsuz mənim ömrümün yaşılı alı yoxdur. Onsuz mənim bəxtimin atı var nalı yoxdur. Dünya köç-köç olsa da mən burada qalasıyam. Borçalıdan savayı başqa borçalı yoxdur. Borçalıdan savayı başqa borçalı yoxdur. Eşq olsun borçalımıza və borçalımızın gözəl diyarlarından biri olan arxılı elinə. Bu gözəl çəkilişə görə Turac İlham oğluna minnətdarıq. Eşq olsun Turac qardaşımıza. Eli obanı, gözəl gülşəni belə kadraya götürür və Turacın ətrafında olan bütün Turacın komandasını alqışlayıram. Bu çəkilişə görə bir dənə gözəl alxırı mahnısından sizləri feyziyə biləcəyik. Arxılı ansamblının müşayiəti altında Arif Vahidoğlu.